2 dənə. Dövdə bunu buraxdım çıxdım. Səni bəylə götürərsən də. Maşı el karbon edişim. Maşı ki el sürmək necə bir hissdir? Lego kimi. Qara geyimli adamdan hər birinizə salamlar. Bugün gedirik Babəşdə bir mağazanın. Bir yaş tamam olur Motoverse. Oranın doğum gününə. Çay yollara gərək nə göstərir. Ay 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 ay. Şey bəndə də maski sürmək. Dedi cisarəti. Soruşdu mən də işləmişəm. Oranın mağaza müdür olmuşam bir müddət. Honda CBR 1000 RR, Suzuki GSX-R 1000. Bir dənə də yolda qonağımız var, onu gəlib görməliyik. Mədən sür, mədən sür. Hədi sür də, sür dənə. Sür dənə. Sür dənə. Hədi yerindən götürəndə bir dənə video var. Motosiklet sürənlər durub, bir nəfə gərsivət orada diyanır. Yerinə yatanı da yatızdırır. Hamısı baxıb gülür. Bu da onun üçün. Yaxşı. Yaxşı. Vasenko. Wow. Həqiqətən bu Suzuki-lərin gücünü yani efsanədir. Buradan kuryer dostlarımıza da salamlar göndəririk. Əziyyətlə tüpül qazanırlar. Yolda bizi gözləyir, bak o H2 Carbon R versiyonu bir sport bike-la, süper şarjla. Ay ay ay, hörsüz bir xamlıq edirəm, bak hörsüz olmaz. Olmaz. Rularım nə, orə? Vicu, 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 vicu. Davay, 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 bunu bıraktım çıxdım, bunu bıraktım çıxdım. Bir dənə haşı görəsiz. Mesajlaşma səsləri. Of, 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 of. Hello bro. Dədək? Çox gözlətdim. Üzr istəyirəm. Qonaqlıq. Qonaqlıq. Avtobus yolun çatmış. Sür, sür, sənə görə dayanmışıq, sür. Kamera kimdədir? Çəkir, çəkir. Sən çəkirsən? Hə, hə. Məni bəylə götürərsən də. Ay ki, sən yuxarı olan motosikleti sürənsən də. Buna bax. Gəl lan, hə. H2 ölkədə təkdir, tək, tək. H2R, H2R Carbon Edition. Ana nə deyirsiz deyin. H2 yolda yürüyür. H2 2 yolda yürüyür, nə idi ola? Vay vay vay, doldurub var, nə var? Dən. Hada solar arıya. CBR minerallarımızdır bizim. Əfsanə. Həlcəhrəyə çıxadaq. Motoverse. Bu Samaniya. Azərbaycanın vəhşi klublarından biri. Haya bulsalar. Necəsin üçün? Nə axtarsız var burada. Klubun üzvləri də, koftaları da bu Samaniya hamısı. Necəsiz?
video çəkirəm, siz də görürsünüz, problem olmaz yəqin ki. Qoy sənin üzümü görsünlər. Məxsus olaraq özəl bir gün olsun. Bugün bizi çox maraqlı bir gün gözləyir. Adrenalin dolu. Eyni zamanda bu bu mağazam başının tacı. Əfrəm, Qaraca Emli adamı izləyin, abunə olun. Salam əleyküm. Əleyküm, salam, başa. Necəsiz? Təşəkkür. Motodosun təlimçisi. Sən matiketlər var, baxın, baxın. Anlasın Azərbaycanda başının tacı. Nəhələk? Oran çək. Anlas. Heç vaxt darda qoymaz. O, hücudu, gördünün, fadirin. Bu oğlan Bakıda anlası nümayəndəsi kimi ən münasib qiymətə keyfiyyət verən tək adamdır. Yəni, anlasdan biz yayınmırıq, ancaq anlas. Mərdan Məlim. Akademiyamızın döyünün ürəyi. Bəli, bəli, göstər, mənə göstər. Moto Baku Akademi. Burada mağazanı içir. Açıblar. Deməli, Azərbaycan mağaz qeydlərinə baxın. Karbon aşkın, Hayabusalar. Dəli sürəni. Buradan hara gedirik? Hara istəyir? Bu nömrəyə yaxşı baxın. Təkərə. Ancaq oradan görəsiniz. Yox, buradan yox. 300 metr uzaqdan görə. Maşın ki, el sürmək necə bir hissdir? Lego kimi. Ooo, bir dənə qaz verin də bura. 10 manat. Atacam da kartıma, gəl. Ver görək, bir dənə qaz ver. Həli mən sizləmə ya. 15 min izləyici baxır burdan. Şu 76 Hadisədən qabaq fikirlər. Bu opsiyon. Yıxılacaq. Ya istəyirsən, qlaqonu da kəsərik. Dəymə, dəymə. Özünü yandıracaq. Mirfariz özünü yandırmaq istəyir. Qarış, etirazınız nə ilə bağlıdır? Etirazımız kuryer işində. Söz atma da. Motorosu çəkdi, bitirdik. Bağlamamısan? Ha? Yaxşı, yaxşı. Adımı yazdım ha yerə. Qız cavab deyir ki, bu nədir, nənə, deyirəm, vakonun, bu idi, prosto tutuzduranmadım belə eləyəm. Yox, o yavaşdır, onu gözləyəm. Kimdir ki o? Xəli, qırmızı xəli. Biz ilə gedik? O, biz ilə gəlir. Niyə? Niyə? Qoşdumdur, o nədir? Hədə nə sürmədi, hədə? Filmin bağlasın, qaçqaçın çənəsi. Gedək. Burad dostun getdi axı. Qoca getsin də yavaşdır. Hə, qoca getsin. Stolunda.
Avusturya'da 22 var. Ne tabiş? Öyle desinler yarış getirdiler de. Toka salma bizi. Ve iki nefer biz de tezini getirdik. Grup sürüşü adlandırıldı. O restoran sen tanıştın da. Sök etti sür. Hoppa. Vizör kapandı. Yollar açıldı. Teker ne ziyandırdınızı? Teker yolu tutmuş canlara. Ne basak, sor. Ne için böyle sürürsünüz siz? Şimdi diyeceğiz araç değiller bunlar. O üstü daha neyi var üstü de. Ne demek istiyor? Arkada kalanları gözdeyim. Vabaşlardaki dayılar da buraları izleyin. İnşallah ki səhv başa düşməzlər ki biz burada nəsə səhvli edirik. Sadəcə motosikletlərimiz isindiyi üçün maşından arası hərəkət edib ünvanı tez satırıq təyinatımız üzrə. Yəni kondisionerdə maşında kondisionerdə getmirik də bu motosiklet. Hə, solu boşdur da. Camaat təkərə saldı hepsini. Öldü camaat. Qay, mən asla sürüm, görsən. Herkese bir halde oluyor. Vay tekerin iyisi yaradı gari. Hadi. Her taptığı döngede biraz Japon motorcuları tak edeyim. Ha eləmə, dənə nə olur? Trekdir. Ay, suyam bütün. Bütün suyam ha. Öyle tarı yoxdur ya. Bildiğin taraq. Deyəcək piyada keçir yavaşda. Ha. Motorcu dilləri, motorcuların dilləri var. Ağızlarındakı mənalı da.